İnşallah belə bir sual ki, bu axır vaxtlarda boşanan bacıların sayın hesabını görmürük, çox boşanlar. Bu da əksər şeydən çıxırıq, görür ki, bu padrugaların çoxarmağı ilə əlaqədən çoxsa araşdırmalı görür ki, belə şey çıxırıq, bəyan qarantaya görür ki, bu padrugaların çoxalmağıdır, ya ərin boş bıraxması iləndir, ya nənə əlaqədər ki, bu nənə set edə bilərsiniz bu arada ki, boşanan həddi artıq çox gedir. Allah Azza və Cəllə yəni bütün müsəlman qadınlara, müsəlman kişilərə yardım etsin. Həqiqətən də yəni bugünkü gündə boşanmalar yəni həddindən çox, yəni vüsət almışdır. Baxırsan həm ibadət əhlinə, həm də ibadət eləməyənlərə əksəriyyət yəni boşanırlar. Yəni ərin hansısa bir səhvinə görə, bir xətasına görə yəni qadın ərindən boşanma tələb edir. 4 uşaqla, 5 uşaqla, 2 uşaqla uşaqların yəni atasız qoyur. Yəni, öz nəfsinə görə, öz hissiyatlarına görə, öz qururuna görə uşaqların atasız qoyur. Və elə düşünür ki, boşansa və digər başqa bir kişi ilə evlənsə, o nicat tapacaq. Yəni, o daha da yəni, yaxşı yaşayacaq, güzaranı yaxşı olacaq. Görürsən ki, birinci ərindən boşanır, gedir haradasa kimliləsə gizli nicah eləyir. Elə bilir ki, onunla gizli nikah eləyən kişi onu sevir, ona dəyər verir. Ey müsəlman qadın, əgər o sənə dəyər versəydi, o səni gəlib kişi kimi atandan istəyərdi, anandan istəyərdi, əmindən istəyərdi, qohumlarından istəyərdi. O səni gəlib qohumlarından istəmir. O sənin başını tovlayır, aldadır səni, səninlə gizli nikah eləyir. Müəyyən hissləri üçün səni müəyyən hisslərinə qurban verir. Əgər həqiqətən də biz danmırıq, ola bilər, boşanandan sonra insan ailə həyatı qura bilər, ailə qura bilər, biz bunu danmırıq və bu Peyğəmbər sallallahu aleyhi və səlləm sünnətində də olur. Amma bugünkü gündə, yəni baxırsan, əksəriyyət insanlar öz belə halal ərlərin, ata-ana razılığı ilə, gözəl şəkildə yəni evlənən, iki tərəfli valideynlər iştirakı ilə ailə qururlar, bütün qohumlar bilir, sonra kişinin hansısa səhvinə görəmi, hansısa haqqın ödəmədiyinə görə, yəni gənclik ola bilər, gənc ola bilərlər, xəta eləyə bilərlər, qadın boşanma tələb edir və özün bədbaxt edir.